Mən getdim, amma o balaca əllərin günahın neyil, ata deyəndə dünya dəyişirdi. İndi o səs gecələr yuxuma girir. Mən böyüklərin savaşında uduzdum, amma sən niyə cəza kimi ayrıldın? Bir ev dağıldı səbəbsizcə, bir uşaq atasız qaldı səssizcə. Bir ev dağıldı, amma niyə bir uşaq atasız gecələrə məhkum edildi? Ad günündə aldığım kukla qalır, toz basır zaman kimi ağır. Sən böyüyürsən mənsiz şəkillərdə, mən qocalıram səsini eşitmədiyim günlərdə. Kim izah edəcək ona illər sonra? Ayrılıq nədir bir uşağın ruhunda? Böyüklər egosu ilə müharibədir, ən dərin yaralar isə uşaqlar daşıyır. Mənə yox, ona yazığın gəlsin, çünki mən atayam, o isə atasını gözləyən qız uşağı. Mənə yox, ona yazığın gəlsin, çünki mən atayam, o isə atasını gözləyən qız uşağı. Her walk still gathers dust, heavy like time and broken trust. She grows older in photos without me, I grow old missing the sound of her sleep. Who will explain to her years from now? Separation does to each earth somehow. Let us fight wars when egos and blame. Children carry the scars we've on nights. Я ушел, но в чем виноваты эти маленькие руки, эти маленькие руки? Там замолчал, когда дверь закрылась. Игрушки смотрят, будто жизнь остановилась. Как фото на стене, застывший кадр. Половина меня ушла тогда назад, когда назвала папа, мир оживал. Теперь этот голос только во снах. Я проиграл войну взрослых людей, но почему ребенок плачет больней? Я ушел, но в чем вина моей дочери? Она ведь просто любила меня. Дом разрушен, но почему ребенок должен жить в пустоте без отца? Кукла пылится, как старые дни, время тяжелое давит внутри. Она растет без меня на фото, а я старею без ее голоса дома. Кто ей однажды сможет сказать, что развод способен ребенка сломать? Взрослые спорят, делят и мстят, а дети потом эту боль хранят. Не жалей меня, пожалей ее. Я просто отец, а она девочка, ждущая папу.